Salam əziz izləyicilərimiz. Bugünkü mövzu glaukoma barədə olacaq. Glaukoma tip adıdır. El arasında bu xəstənin adı qara sudur. Xahiş edirəm bunu səfsalmın mirvarı suyundan. Mirvarı suyu göz içində olan büllurun dumanlaşmasıdır. Artıq bu mövzuda barədə sizinlə danışmışıq. Bax, bunun büllurun şəffaf olması yox. Ağarması ya dumanlaşması mirvarı suyu deməkdir. Siz onu buradan görəcəksiniz. Qara su isə, büllara heç bir adətçiliyi yoxdur. Qara su gözün dibində sinir var. O sinir məlumatı gözdən beynə ötürür. Siz bilirsiniz ki, biz gözdən əslində görmürük. Göz sadəcə təsviri qavrayıb göndərir beynə və beyində bu təsvirlər analiz olunur və biz bunu başlayırıq görməyə. Bax, həmin o sinir ki zədələnir, artıq beynə məlumatı göndərə bilmir. Çox vaxtı eşidəndə su adı, yəni ki, qara su, mirvarı su, biz fikirləşirik ki, gözümdən su gəlir, yağın ki, bu xəstəlikdən biri məndə var. Əslində, bayırda, yəni ki, gözün səthi təbəqələrində su olanda, sulananda göz, bu başqa bir sistemdir. Gözün içində olan xəstəliklər, mirvarı suyu ya qara su heç vaxt su əmələ gətirmir. Yəni ki, bu xəstəliklər insanda ola bilər, heç bizim də xəbərimiz olmaz. Bunun, bu xəstəliyin əsl təhlükəsi nədədir? Ondadır ki, yavaş-yavaş siniri öldürür və sinir ölə-ölə görmə zəifləmir. Lap sonuncu mərhələrdə, bir 5-10% sinirdən qalanda ancaq xəstə hiss edir ki, bay, bəs mən görməm zəiflədi. O zaman artıq çox vaxtı gec olur nəsə eləməyə. Çünki qara suda bu prosesi geriyə qaytarmaq mümkün deyil. Nə qədər sinir zədələnibsə, əgər həkimin yanına vaxtında getdinizsə, o zaman nə qədər sinir zədələnibsə, 90% insanlarda bu zədələnməni dayandırmaq olar. Amma qaytarmaq mümkün deyil. Biz bilirik ki, gözün özün bir təzyiqi var. Yəni ki, biz gözə toxunanda çox da yumuşaq deyil. Birə sərtlik var. Bu sərtlik nəyə görə baş verir? Gözün içində iki sistem var. Bir sistem daimi su ifraz eləyir gözün içində. O su ifraz olunur deyə təzik həmişə var gözün içində. Sadəcə normal daxilində ola bilər, ya normadan üstün ola bilər. İkinci sistem isə bu əmələ gəlmiş suyun artığını gözdən çıxardıb və sorudur. O həmin su gedir damarların içi ilə, bayıra çıxmır, biz onu hiss eləmirik. Təsəvvür edin ki, o su ifraz edən hüceyrələr daim 24 saat işləyir. Artıq su da daim 24 saat çıxmalıdır gözün içindən. Amma bəzi hallarda o təbəqələr hardan ki o su çıxmalıdır. O yerlər başlayır bağlanmağa. Çox vaxtı naməlum səbəblərə görə. Başlayır tıxanmağa, su da davam edir əmələ gəlməyə. Yəni ki, elə bir hal əmələ gəlir ki, təzik əmələ gətirən hüceyrələr davam edir suyu ifraz eləməyə, amma suyun çıxması azalır, su çıxa bilmir və su başlayır təzik yaratmağa gözün içində. Bu təzik yarananda bütün göz içəri tərəfdən başlayır basmağa, sıxır, şişir də bilmir, çünki göz artıq bərkdir. Bir yer var ki, o da sinirdir. Sinir də bilirsiniz, sinir hüceyrələri çox incədirlər. Və o həmin təzik başlayır, həmin bax bu siniri zədələnməyə. Bununla əlaqədar sizə bir neçə maraqlı şəkil göstərmək istəyirəm. Siz təsəvvür edəsiniz, əslində gözün içində nə baş verir və nəyə görə artıq zədə əmələ gələndən sonra bunu geriyə qaytarmaq mümkün deyil. Deməli, dediyim hüceyrələr burada yerləşir, gözün içində. Buradan su əmələ gəlib çıxır bəbəkdən. Və girir, bax, burada bir bucaq var. Bu, böyüdülmüş bir vəziyyətdədir o. Və bu kanaldan sorulub gedir. Bəzi hallarda kanal bağlı olur, tutulur və su qayıdır və başlayır gözün içində təzik yaratmağa. Heç nə elə bilmir burada təzik. Amma göz siniri çıxan yer. Buralar çox incədir və bütün təzik düşür bura. Bu nəyə gəlib çıxardı? Bu, normal bir gözdür. Görürsünüz, bu ağ yer çox balacadır. Sinirlər burada yoxdur. Bu fizioloji bir haldır, çox adamda elə də olur. Amma bax, bu çaxray olan yer hamısı sinirlərdir.
Təzik uzun müddət olanda fikir verin ki, bax, bu ağ hissə nə qədər böyüyür. Əgər əvvəl bu qədər idisə, indi ancaq bax, balaca 1 metr, 1 millimetrdən balaca bir məsafə qalıb. Bu da yəni ki, işlək vəziyyətdə olan liflərdir. Əlbəttə ki, burada 90%-dan çox görmə artıq edib və bunları bərpa etmək olmaz. Təsəvvür edin ki, bu sinirdir, gözdən çıxan nahiyə. Təzik başlayır basmağa burdan. Aylar, illər zamanı baş verir. Yavaş-yavaş basa-basa bütün bu sinirləri öldürür. Gözə baxanda artıq bu sinirlər, liflər ölmüş vəziyyətdə qalırlar. Bunları dediyim kimi bərpa etmək mümkün deyil. Və neyin əməlisiniz? Sadəcə biz gərək, bizim əsas işimiz ondan ibarətdir ki, təzigi salaq ki, həmin bu göz daxili təzigi, qan təzigi deyil. Ki, elə bir təzik artıq baş verməsin, təzik düşsün normaya və qalan liflər salamat qalsınlar. Burada gördüyünüz kimi, 3 fərqli-fərqli günlərdə olunan bir müayinədir. Müayinənin adı görmə sahəsidir. Burada, bu əslində hamısı ağ olmalıdır. Bir dənə balaca qara nöqtə, bu hamıdır. Qara nöqtə hamıda var. Amma bu qalan hamısı ağdır. Görürsünüz ki, burada hüceyrələr həmin o sinirdə başlayıb tələf olmağa və ona görə də artıq bura qaralır. Bu xəstə müalicə olunmur, damcı yazılır, vaxtı-vaxtında damcılamır və artıq qalan hissədə başlayır ölməyə. Müayinəyə gələndə artıq görür ki, demək olar ki, bütün hüceyrələri ölüb, sadəcə mərkəzdə bir balaca görmə var. Təsəvvür edin ki, bax, belə bir görmə sahəsi ilə 90-95% liflər ölüb, amma bu xəstə yenə də görməsi kifayət qədər yaxşıdır. Çünki bax, bu son hüceyrələr görmə itiliyinə cavab verdilər. Əlbəttə ki, siz gələk bu vaxtı yox, bu vaxtı gələsiniz. Yəni, bundan da biraz tez. Onun üçün gələk vaxtı-vaxtdan müayinə olasınız. Ümumiyyətcə, 40 yaşdan sonra məsləhətdir ki, hamı yoxlanılsın bir dəfə. Ki, həkim baxsın, desin, sizdə onun qarosiyyə meyilliliyi var ya yoxdur, başlancığı var ya yoxdur. Əgər ailədə kimdəsə glaukoma ya qaraso olubsa, ya varsa, onda yaxud da kimsə gözdən kör olubsa və heç səbəbini bilmirsiniz nəyə görə, ola bilsin ki, bu həmin xəstəlik olub. Yenə də onda elə 40-dan bir neçə il əvvəl gəlin ki, həkim yoxlasın. Həkim yoxlayandan sonra sizi, əgər heç bir meyillik yoxdur, deyəcəksə hər 3-4 ildən bir gəlin ya da nəsə meyillik olsa hər il gələcəksiniz ki, vaxtı-vaxtında biz onu görə bilək. Xatırlatmaq istəyirəm ki, vaxtı-vaxtında müayinə olunanda və diaqnoz qoyulanda artıq onu 90% insanlarda tam dayandırmaq olar, qalanında da heç olmasa sürətini azaltmaq olur. Deməli, gəldi yeri bir mərhələyə ki, gəldiniz həkimin yanına, həkim dedi ki, sizdə qaraso, yaxud glaukoma var. Siz nə etməlisiniz? Bu halda mütləq göz təzigi ölçülənəndən sonra həkim sizə dərman yazacaq təzigi normada saxlamaq üçün, təzigi aşağı salmaq üçün. Əgər bir damcı ilə təzik aşağı düşdüsə, normaya düşdüsə, onda çox gözəl, artıq həmin o dərmanı damcılamalısınız. Bir şeyi yadınızda saxlamaq məsləhət görərdim ki, bu göz damcıları qarasonun təzikini salmaq üçün adi su kimidir. Siz, yəni ki, siz onu gərək hər gün damcılayasınız. Elə şey yoxdur ki, siz götürəsiniz bir gün 10 litr su içəsiniz və ondan sonra bir ay içməyəsiniz. Siz gəlir hər gün su içəsiniz. Damcı da göz daxili təzik salmaq üçün hər gün damcını almalıdır və qutaranda da yeni təzəsini alıb yenidən davam eləməlisiniz. Əgər həkimin qəbuluna gələndə görsəz ki, təzik yenidən normadadır, dərmanı davam eləyirsiniz, dayandırmırsınız. Əgər görsəz ki, təzik qalxır, onda başqa dərman damcılanacaq və o vaxtı ki, artıq göz daxili təzik, çünki göz daxili təzik siniri məhv eləyir. Əgər göz daxili təzik bizim üçün norma daxilinə düşmürsə, onda həkim sizə məsləhət görəcək ki, əməliyyat olunasınız, əməliyyat usuluyla təzik düşsün aşağı. Həkim, bəs bu norma nə qədərdir, normal təzik nə qədərdir? Əfsuslar olsun ki, qara su üçün normal təzik yoxdur. Bəzi insanın göz daxili təzik 30 olanda qara su yoxdur. Elə insan var ki, onda 15-dir, qara su əmələ gəlir. Həkim, bəs zəli qoymaqla göz daxili təzik düşürmü? Əslində, zəli göz daxili təzikə heç bir effekt göstərmir. İş ondadır ki, insan zəli qoyanda ümid olur ki, təziki düşəcək və həkimə gelmir. Qarası da öz işini görür və artıq
yine de dediğim kimi çox gec olur. Onun üçün bilin ki zəli heç bir təsir göstərmir qara su ya da glaukomaya. Genetikdirmi bu qara su glaukoma? Düzdür, əgər ailədə glaukoma kimdəsə varsa, çox böyük ehtimal var ki, o insanın evladlarında ya da nəticələrində olsun. Yəni ki, bu gen var bu insanın qanlarında. Onun üçün, əgər varsa belə bir insan, mütləq onun uşaqları ya da nəticələri onu bilməlidir, ona dinləri demək lazım ki, onlar vaxtında geçsinlər, müayənə olasın. Məncə, bugün sizə bu qara su, yaxud glaukoma barədə ətraflı izah eləyə bildim. Əgər sualınız olsa, buyurun, verə bilərsiniz. Çox sağ olun.